Bugün bir toplara ben çatımını çatdım ki, kublar mövzusuna baxaq. Kublar mövzusunda ilk önünüzə baxacağımız şeylər nədir? Qarşı tərəflər, bir də ki, qonşu tərəflər. Qeyd edirik sırayla. Baxın, arasında hər hansı bir üzv olan tərəflər qarşı tərəflər deyirlər. Baxırıq, məsəl üçün, 1 ilə 3 qarşı tərəf ikisi bir-birinə, hansı ki, ortasında 2 yerləşir. 2 ilə 5, ortasında 4 yerləşdiyinə görə bir-birinə qarşı tərəflərdir. 4 ilə 6 da həmçinin. Qarşı tərəfləri qeyd edirəm birinci qrafda. Baxın, əgər bizə bu kubun, yəni yığılışını versə bizə, kubu yığmağa çalışsa. Üç tərəfində sual qeyd edirəm. Baxın, variantlara baxa bilərsiniz. Yəni, bu birinci qaydamız sırf bir neçə variantı çıxmağa kömək edir. Bəzən elə dost olur ki, hamısını çıxmağa kömək edir. Baxırıq, əgər bir tərəfə istənilən birinə bir yazsam, fərqi yoxdur. Buranı silib yerinə bir yazsam. Bir yazsam, mən bu iki tərəfin heç birinə üç yaza bilmərəm. Çünki qarşı tərəflərdir. Qarşı tərəfləri də eyni vaxtda görə bilmirik. 3 tane kubun 300'ünü görebilirik bakalım. Gördüğümüz 300 hemşe birbirine konuşu olan taraflar. Hansılar ki mesela için 3, 2, 4 birbirine konuşudur. 3, 4, 5 birbirine konuşudur bunlar. Eğer karşı değilse taraflar demeli birbirine konuşudur. Ben bir yazdımsa bura. Bakın, şu bu ikisinin heç birine yazabilmem. Veya koy. Bura 6 yazıram. Bura 6 yazdımsa eğer 4 heç hansına yazabilmem. Yani bu tarafa 6 yazılmışsa karşı taraf. Yani 6 ile 4 hesabı aynı vakti görebilirler. Birinci kaydamız buydu. Karşı ve konuş taraflar. İkinci kaydamıza bakalım. İkinci meselelerden, esas meselelerden biri taraflarının tabladılmasıdır. Yani biz 1'i ve 3'ü bu düz xat boyunca yani fırladık cadrabilir yaxına kadar. Hansı ki buranı geçmemek şartıyla bakıram. Baxın, biz əgər 1'i 4'ün üstündə, 5'in üstündə, 6'ın üstündə olan vəziyyətinə baxmaq istəyiriksə, 1'i 90 dərəcə sağa bura-bura gətiririk. Baxın, əgər biz bunu 90 dərəcə sağa istiqamətində vursaq, 1 bu vəziyyətdə olacaq. Sonra yenidən əgər bura gətirmək istəyirəmsə, yenə 90 dərəcə bura-bura. Sağa istiqamətində gətirsəm bu vəziyyətdə və 1 bu vəziyyətdə olacaq. Yəni 5'in üstündə bu vəziyyətdə, əks istiqamətdə, 6'ın üstündə isə bu vəziyyətdə olacaq. 3 də həmçinin. Üçün çatırsam artık sağ istiqamətində deyil, sağdan əksinə gətirməliyəm üçün. Baxın, sağdan əgər əksinə gətirmək istəsəm, üç hansı vəziyyət alacaq? Əksinə baxın, əksinə fırlayanda üç ağız aşağı vəziyyət. Sonra yenə sağdan əksinə fırlasam əksi, bir də fırlasam üzü yuxarı olan vəziyyət alacaq. Baxın, testlərdə bəzən tərəfin kubumuzu qeyd edək yığılmışdır bu. Baxın, testə məsəl üçün verir 4, altında 3, yanında da versin 5. Bu vəziyyətdə verir, amma biz ilk öncə baxanda bu vəziyyətdə gətirməyimizin doğru olduğunu, düz olduğunu bilə bilmirik. Ona görə həmişə birinci bu vəziyyətdə kubu sağlayır, tərəfləri yəni çəkilir, istədiyimiz vəziyyət. Artıq istənilən variantı rahat baxa bilərik. Bir də bir şey var, bəzən verir 4, altında 3 olduğu kimi, amma sağında 5 deyil, 2-ni verir. Baxırsan, aslında 4, 2, 3, 4, 2, 3, hamısı bir-birinə qonşu tərəflərdir. Amma bir məsələyə diqqət etməliyik. Əgər 2, 4-ün solundadsa, burada sağında gələ bilməz. Buna görə testi səhv sayırıq. Yəni, variantımızı daha doğrusu səhv sayırıq. Sonra, verərlər bizə 3, burada olduğu kimi, 2, yanında cahdırır, altını verir. Baxın, biz bu tərəfdə əslində 2-dən kubu yığmağa çalışırsaq, 2-dən 6 fırlanıcanı burada dura bilir. Baxın, 6 xəyalan burada dura bilər. Çünki biz bu fırlanı sol tərəfinə 4 düşəcək, arxa tərəfinə 5, fırlanı sağ tərəfinə isə, sol tərəfinə isə canıb 6 düşür. Buna görə, yəni 6-nın burada durması düzgündür. Baxırıq, verir bəzən.
Su verir, üstünde altını verir, altını çatırıp sağına içi verir. Bakın, fırlasak doğrudan da. Eğer biz kubu yığmak kaydamız nezaydı, kubu hangi sözden yığmaya çalışırdıysa, o yüzden özümüze doğru çekilir. Eğer mesela ki, ben altıdan kubu yığmaya çalışırsa tutalım. Bu istenir, hayalen özümüze tarafı çekseniz görürüz ki, doğrudan da test alınır. Mesela ki, altıdan hayalen özümüze çekmek istesem, 3 olduğu için aşağı çözecek. Baxın, özümə çəksəm 5 altın soluna çözəcək, 4 qarşı tərəfinə çözəcək. 2 isə arxadan fırlanıb gəlib doğrudan da sağına düşür. Yəni testi yığanda çalışın, xəyalən testi özünüzə sarın, yəni çəkməyə çalışın. Bir də testdə kublarda nə eləməliyik? Testdə 4 tərəfdən də baxmağı bacarmalıyıq. 4 tərəfdən baxmaq necədir? Baxın, yuxarıdan, sağdan, düz istiqamətlərdəki soldan testə baxmağa bacarmalıyıq. Yəni bu necə deməkdir? Məsəl üçün, mən deyirəm, 4-ün sağında 5-dir. Yuxarısında 1-dir. Yəni doğrudur. Və ya deyə bilərəm, 5-in sağında 1-dir. Necə ola bilər 5-in sağında olar? Baxın, testə bu istiqamətdə baxın. Hansı ki, çəf vəziyyətdir. 5-in sağında doğrudan da 1-dir. Onda üstündə 4 gəlməlidir. Testə baxın, bəzən belə verir. Verir 5'in özünü, sonra sağında biri. 5'in özü hansı vəziyyətdə olmalıdır sağında bir gəlmək üçün? 5'in özü onda gələk bu vəziyyətdə olar. Baxın, 5'in özü bu vəziyyətdə olur. Sağında 1. 5'in özü budur. Sağında 1'dir, üstündə də 4 verir. 4'dəki bu vəziyyətdə verməlidir. Baxın testimizə. Baxıram, doğrudan da 4'ün, baxın, mən iki cür baxa bilərik testə. 5'in sağında bir, üstündə 4. Testə, yəni üçün görünüşə baxanda doğrudan belə diyorsə. 5'in sağında bir, üstündə 4. Baxıram, 5'in sağında bir haradaca. Testə bu istiqamətdə baxanda. Yəni, sağ tərəfdən baxanda 5'in doğrudan da sağında 1, üstündə 4. Baxın, 5'in sağında, üstündə 4. Və yaxud belə baxa bilərəm. Verilən variantıma buradan. Baxın, əgər buradan baxmaq istəsəm, 4'ün sağında 5, üstündə 1. Baxıram, 4'ün sağında 5, üstündə 1. Doğrudan da bu vəziyyətlərdir. Biz əgər testdə hər tərəfdən baxmağı bacarsaq, yəni bizim üçün kurtlarda bir çətinlik yaranmaz heç var. Baxın, məsəl üçün. Deyirəm, 2'nin üstü, belə deyək, 4'ün üstündə 3 üstə, sağında hansıdır? Baxın. Testdə deməli, mən bu istədən baxmışam. Testdə bu istiqamətdə baxmışam. 4'ün üstündə 3, 4'ün üstündə 3-sə sağa bu tərəfə düşəcək. Çünki testdə mən bu istiqamətdə baxdım. 4'ün üstündə 3, sağında 2, 4'ün üstündə 3, solunda 2, aşağısında 1. Testdə tam əks istiqamətdən. Siz 4 istiqamətdən də baxsanız, variantların hamısını çıxa biləcəksiniz. Məsəl üçün, bəzən variantda verir 4. 4'ün üstündə 3-ü verir. Sağında yox, solunda kimi verir. Hansı ki, sən testə düz baxanda görürük, doğrudan da solundadır. Əgər dediyim kimi, birinci qarşı qonşu tərəflər bilsək, yəni birinə üçə isə bax, bir üzə yan-yana gəlməməsi, fırladılması. Üstəkilər fırladanda 90 dərəcə, yəni sağa, sağ istiqamətinə bura-bura fırlayır hər dəfə. Aşağı fırlayan isə 90 dərəcə sağdın əksində fırlayır. Baxın, bəzən deyə bilərsiniz ki, üç orada deyil, burada olsa. Baxın, burada olsa yenə üçdən bir bir-birinə qarşı tərəfdir. Arasında çünki bir cərcə var. Biz biri bura fırlaya bilərik, yenə qarşı düşəcək. Üçü də həm geriyə, həm də qarşıya tərəf. Qarşıya tərəf fırlatsaq yenə. Baxın, sağdan əksinə fırlamalıyıq. Bu vəziyyətdən yuxarı ilə yox. Bura, fərz edin ki, bura maniyyət törətmirsiniz heç bir. Baxın, aşağı ilə fırlatsam yenə sağdan əksinə 3 alınacaq, testə əksinə fırlasam, ağız aşağı vəziyyətdə. Bu tərəfə gəlsəm, yenə artıq belə bir, yəni sağdan əksinə fırlayıb getməyəcəm. Çünki baxın, sağdan əksinə mən fırlasam, maniyyət fırladır bura. Yəni elə bir şey ki, bura maniyyət dönərətmədən fırladırsınız. Artıq geri fırlasam, tərsinə fırlamalıyam. Bu vəziyyətdə sonra isə, yəni əksinə. Çünki baxın, fikirləşmək, buradan əgər sağdan əksinə fırlasam, bu alınacaq. Bunu təzən sağdan əksinə fırlatacam, bu alınacaq, buna fırlatacam, bu alınacaq. Yəni, buradan o vəziyyətdə fırlada fırlada gəlilən testi bu olur.
Ya da bunu da bayağı para dediğim için. Eğer testte dört taraftan bakmaya başlarsanız yani hiçbir probleminiz kalmayacak. Yine kalkıram. Diyelim Çin'in üstünde üstü. Bakın testte bu istikametten baktım. Çin'in üstünde üstü. Soruşturayım sağında hangisi? Üstünde üstüysen sarı bura olur. Sağına da altı fırlamış herhalde. Solunda da dört taş aşağısında bir. Çalışın testte dört taraftan bakmaya başlayalım. Bundan da test test bir çətinliyiniz kalmayacak. Ümid edirəm, yani nəsə köməkliyiniz dəyərdir bu kub məsələsindən. Yani nəsə qaranlıq olsa yenə yazıb aydınlaşdıra bilərsiniz.